Allah Teala Əhzab surəsi 21-ci ayədə buyurur ki, həqiqətən Allah Rasulu sizlərə, Allaha və axirət gününə ümidini bağlayanlara və Allahı çox zikr edənlərə gözəl nümunədir. Həqiqətən sizin üçün Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatında, həmçinin onun özündə təqib edilməli çox gözəl örnəklər vardır. Bəs bu örnək kimlər üçündür? Allahla görüşmək istəyənlər üçün, hesab gününün sonunu gözləyənlər üçün, həyatın və ölümün nə üçün olduğunu anlayanlar üçün və axirət həyatının nə olduğunu anlayanlar üçün. Həmçinin Rəbbini tez-tez xatırlayanlar üçün. Onlar Muhammed sallallahu aleyhi və səlləmin həyatında təqib etmək üçün çox gözəl bir nümunə tapacaqlar. Belə ki, o, 25 yaşına gəldikdə bir qadından evlilik təklifi alır. Rəvayətlərin böyük əksəriyyətinə görə bu qadın 40 yaşında idi. Bəs qadın niyə bu təklifi etmişdi ona? Çünki o, doğruluq sevən, namuslu bir fərd tapmışdı. Hansı ki, həm də çalışqan, sadiq, həm də etibarlı biri idi. O, gözəl xarakter və davranışa malik bir adam idi. Bu qadın ona təklif göndərdi və o da təklifi qəbul etdi. Bəs o niyə təklifi qəbul etdi? Çünki onun da səbəbi var idi. Çünki o da çox əməli salih bir qadınla qarşılaşmışdı. Həm də daha əvvəl evlənmiş bir qadın idi. Bu gün insanlar daha əvvəl evli olmuş şəxslərdən çox uzaq dururlar. Xeyr, mənim ehtiyacım yoxdur deyirlər. Ancaq onlar evlənməmişlərdən daha yaxşı ola bilərlər. Allah evlilik həyatını bütün müsəlmanlar üçün asanlaşdırsın. Və Allah müsəlmanlara düzgün həyat yoldaşını seçmək qabiliyyətini versin. Çünki biz ailə həyatı evdəki xoşbəxtlikdən danışırıq. Həyat yoldaşı seçiminiz sahib olacağınız uşaqların tipini təyin edir. Bunu unutmamaq lazımdır. Beləliklə də həyat yoldaşı seçərkən onun görüşünə görə seçim etməməlisiniz. Əməli salih olması hər şeydən öndə gəlir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.